İndi yazılış qaydasını sizə təqdim edəcəyik. Yəni pa hərfi, va, ayin və gayn hərfinin. Bu hərflər necə yazılır, bir-birlərinə necə qoşulurlar, onları sizə yazı olaraq, yazı arasında olanlara təbii ki, təqdim edirik. Keçirici hərflərin yazılışına. Pa hərfi bildiniz ki, təkrar edə bilərik. Qalın hərflərdəndir. Pa hərfi və hədd olaraq xətt üzərində yazılan hərflərdəndir. Biz izləyicilərimizin istəklərini nəzərə alaraq bir xətt çəkirik və bu xətt üzərində ta hərfin yazırıq. Pa. Məsələn, pa hərfin birləşdirsək bir-birinə Bu qaydada biz birləşdirə bilərik. Başqa hərf qoşsoq, məsələn, pa si, məsələn, sad hərfin qoşdum. Pa si qalın hərfdir. Ee, Məsələn, fə hərfin keçməmişi tası ful qoşa bilərdik, məsələn. Və yaxud da ə, başqa hərf qoşa bilərik. Ta bi a. Ain hərfi haqqında da məlumat verəcəm sizə, təbii ki. Məsələn, ta hərfinə b hərfin qoşdum və ta hərfininə ayn hərfin qoşdum. Sonra keçə dediyik va hərfinə. Dediq ki, va hərfi də qalın oxunan hərflərdəndir, xətt üstü yazılan hərflərdən deyini ilə. Və va hərfi də ta hərfi kimi eyni ilə baxın, tək formasını yazıram və birləşik forması da təbii ki, bu qaydadadır. Va hərfinin əvvəl forması biz burada ta hərfinə göstərdiyimiz kimi Əgər birləşdirsək, pa hərfi əvvəl, va hərfi əvvəl, sonra va hərfi orta, görürsüz birləşir hamısı bir-birinə və va hərfi sonda. Yəni hər bir formada xətt üzərində bunlar birləşirlər. Başqa hərflərləndə birləşdirsək, məsələn, va hərfin va b t məsələn t hərfində birləştdik va hərfininə b hərfin birləştdik b hərfinə isə t tə hərfin təbii ki bunlar haqqında da geniş məlumat vermişəm b hərfinin orta yazılışıdır t hərfinin isə son yazılışıdır keçirik əyn hərfinə xətt çəksək əyn hərfi yar xətt düşdü yarı xətt altı yazılan hərflərdəndir Ayn hərfinin əvvəl formasını yadınızda olsa biz e, göstərmişdik oxu dərsimizdə. Baxın, ayn hərfi əvvəldə gəldikdə və ortada gəldikdə və sonda gəldikdə baxın necə xətt üzərində işləyirəm. Burada da yarı xətt, yarı e, xətt üstü, yarı xətt altı. E, və ayn hərfininə başqa hərflər qoşsoq, a, bi də məsələn ayn b dal hərfi b hərfinin orta yazılışıdır ayn hərfinin əvvəl yazılışıdır b hərfinin orta və dal hərfinin isə son axır yazılışıdır və ğayn hərfi baxırsınız eyni ilə ayn hərfi kimi amma burada siz nöqtə görürsüz ğayn hərfi əvvəldə gəl, gəldikdə belə yazılır v və g h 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 Nun hərfinin qoşaq keçməmişi şey hələ. Ghane mi, mim hərfində keçməmişi şey hələ, amma yazı olaraq e, yazıram, söz olaraq, yəni düz gəlsin deyə ghane mi yazdım. Bu da bizim yazı dərsimiz, hərflərdə olan e, hərflərin qaydaları, yazı qaydalarının inşallah gələn dərslərimizdə görüşmək ümidi ilə